Şamax bu günləri bütün komponentlərdə kəpəzər üstündür. Həm kompleksləşmiş bir komandadır, bir bəlli futbol dəstəxatı var, məşqçi işi var. Yəni normal rəhbərlikdə idarə olunur. Seleksiya işi var. İşi var. Yəni bəli, necə ki Zira haqqında dedim, Şamax haqqında çox görürəm komanda. Və büdcə də eynidir ikisində. Aşağı yuxarı sadəcə bildiyim qədərindən Şamaxı icra hakimiyyətində müəyyən dəstək verir komandaya, müəyyən qələbələrdə mükafat ayrılır. Gəncədən fərqli olaraq. Gəncədən fərqli olaraq bəli, bu üstünlükləri var. Yəni amma yəni tam fərqli komandalardır. Bu Şamaxı bu cür davam eləsə, yəni yəqin ki möhkəm bir ortalama çevriləcək. Kəpəz haqqında isə biz hər dəfə danışırıq eyni mövzulardır, yenilərin heç nə yoxdur. Mən biz siz yenə nə deyim, bu oyundan da sonra orada bilmədim klub rəhbərlərindən kimin isə maşını idi, yoxsa baş məşqçinin onu dəqiq bilmədim, çünki maşını ki, uzaqdan görürük, amma azarkeşlər maşının qabağını kəsib etirazlarını bildirirdilər. Güman ki, yenə bir yəqin rəhbər şəxslərindən biri olacaqdı. Artıq azarkeş də nə qədər etiraz bildirsin? Yəni, burada konkret olaraq kəpəzə köklü dəyişirlər, Gəncə futbolunda köklü dəyişirlər lazımdır. İndi Xaqanov hər də bu məsələdə bizim əslində fikrimiz toqquşmuyor. Sadəcə mən də deyirəm ki, deyir İlqar Nadir getsin, mən deyirəm yaxşı, getsin İlqar Nadir. Amma yəni kimdir? Yəni bax mən bu yaxınlarda bir də maraqlandım Gəncə futboluna yaxın olan insanlar KKV. Həqiqətən var elə bir adam. Valla deyirlər ki, yoxdur. Yəni bax gəlir bax necə olur birinci divizyonda olan imiş deyə bu sponsor tapılır, nə bir saat deyə sponsor tapılır. Deyə, deməli aşağı, tapa bilərlər də. Yəni bu futbolun inkişaf fondu var da falan. Böyük bir şirkətlər olmasa müəyyən bir şirkətləri tapır cari klubları ki xərclərin müəyyən hissəsini qarşılasın. Qurus deyir bu Gəncəyə kim məsləhət görsün? Demirsiniz ki, İlqar Nadiri deyir ki, gəlsin sponsor mən gedim. Şəxsən bir nəfər çıxsın desin ki, bəli, mən gəlirəm. Mən gəlirəm. Yoxda. Mən də bu efirdən deyim ki, İlqar müəllim, siz şəxsən mənə demişsiniz ki, elə bir adam gəlsin mən gedirəm. Zəhmət olsun, çəkilin geri. Görüb bu gələn adam nə edir? Valla yox, yox deyir. Deyirəm Gəncə adı gələndə fəncaf hamısı qaçır, yaxın getmir ora. Çünki mühit var, ay nurlar. Bu elə bir qeyri-sağlam mühit var ki, Gəncə futbolunda. Təəssüf ki, bu davam edir illərlə. Mən bilmirəm orada bəzi veteranların da günahı var, futbol ictimaiyyətində günahı var. Yəni o mühitə heç kim girmək istəmir ki, başqa olam sakit deyəmişəm. Çünki girirsən ora, biri burdan müdaxilə, biri burdan müdaxilə. Adi bir misal çəkim sizə bu gün klub daxilindən bu yaxınlarda mənə də deyilən bir məlumatdır. Çox elementar bir şeydir. Klubun Cavid bəyi də biznes soyadını yadından çıxartdım. Yəni klub Cabir. Cabir bəli, hə, bəli. Komandanın yeni məşqçilərindən biri Rafiq müəllim, komandanın yeni məşqçisi Azər Bağlan köməkçisi. Adi ayaq yolu üstündəki, yəni bura rəhbərlər üçün nəzərdə tutulan ayaq yolu, siz niyə məşqçi bura girib? Elementar bir söhbətdir bu ayaq yolun VIP-i, nə bilim, Skyboxu olur bu ayaq yolu. Yəni özü hələ gəncdə də elə bir vəziyyətdir ki, təmir gedir orada. Yəni bu artıq onu göstərir ki, komanda bir klub rəhbəri artıq özünü oradan aparırsa məşqçi gözünə ki, bura mən girirəm, sən niyə girirsən? Bu artıq onu göstərir ki, klubun daxilində qeyri sağlam bir mühit var. Amma rəhbərlik özü yaradıb da deməli bu problemi. Yəni biz yəni mən ona görə deyirəm də ki, o deyirsiz ki, gəlsin mən gedim. Sən get gələcək də kimsə gələcək. Belə qalmayacaq. Yox, təbii ki, xanım rəhbərində səhvləri çoxdur. Mən yenə deyirəm, rəhbəri də belə deyək ki, nəsə nə bir əlin stula vurmaq məsələsi var da. Vurmur bunu. Yəni ona görə də bu günləri vura bilmir və yaxud da vurmaq istəmir. Bilmirəm səbəb nədir. Amma mən bir şey bilirəm ki, bu yay dönəmində fasilə olur ki, bilir ki, bu dövlət xəttindən vəsait köçürüləndə bu sentyabrdan reaksiyalar başlayır. Sentyabra qədər bu kəpəzin məyən vəsaitlərini İlqar Nadiri cibindən qarşılayır. Yəni, adam deyir, cibindən qarşılayıram. Hə. Anar, heç bir cibindən heç bir qətdə. İndi bəs ondan fırmanı kim verir? Hələ oradan götürməsini xəstəməyə lazım. Yaxşı, onda mən sual verim də, onda bax, pul sentyabrda köçürür, iyunda, iyunda komanda toplaşır. O biri komandalar hərdən alır. İndi onların bəzi sponsorlar var deyir, məyən qədər qarşılayır da, mən ona gedirəm. Mən yenə də onun tərəfdən, bu gün gəncə köklü dəyişikliklər olmalı. Hə, yaxşı rəhbəri deyilsə rəhbəri getsin, futbolçular getsin. Yeni, amma yenə deyirəm, hər şeyin başına maliyyə deyirəm. Bu günləri heç bir sponsor Gəncə futboluna yaxın getmirsə və Gəncə şəhər rəhbəri bu günləri maraqlı deyilsə şəhərdə futbol olsun, sponsor gəlsin. Yəni, o düzələn məsələ deyil. Və mən sizə onu da deyim, əgər Kəpəz Premier Liqanı tərk eləsə, hansı ki, əsas namizədlərdən biridir. Və sonradan Kəpəzin yenidəmiz Gəncə futbolunun Premier Liqaya qayıtma məsələ çox çətin olacaq.